Hər vaxtınız xeyir olsun dostlar. Emin Vərxanov Kanadanın Manitoba provinsindən, Winnipeg şəhərindən. Bu günləri sizə yeni bir mövzu ətrafında video çəkirəm və adından da göründüyünüz kimi məhkumluq haqqında arayış, Police Clearance Certificate. Bu sertifikat kimə lazımdır, kimlər almalıdır, hansı vizaya müraciət eləyəndə bunu istəmirlər və yaxud da ki, hansı ölkələrə bu tələb olunur, bizim ölkə onun içində var yoxsa yox, bu barədə ətraflı sizə məlumat verəcəm. Və video keçirilməmişdən əvvəl demək istəyirəm ki, zəhmət olmasa bu videoya, kanala abunə olaraq baxın. Çünki 70%-dən çox insan abunə olmadan baxır, bu da həm sizə, həm mənə mənfi təsir göstərir. Çünki video çox adama çata bilmir. Və kanala abunə olmağı, bildirişləri açıq qoymağı, videonu bəyənməyi unutmayın. Keçək bizim videomuza. Sizə bir kiçik update də vermək istəyirəm. Əvvəlki videolara baxanlar bilirlər ki, deyirdim ki, Azərbaycanın ailəsi yoxdur burada. Tək mənəm bizim şəhərdə, bizim provinsdə, amma artıq elə deyil. Çünki iki çox gözəl Azərbaycanın ailəsi ilə tanış olmuşam. Elə bu YouTube kanalı vasitəsindən bir-birimizi tapmışıq. Növbəti videolarda inşallah hər kəsə uyğun olarsa, onlarla da birgə video çəkib təcrübələrini sizlə bölüşə bilərəm. Kiçik bir update idi vermək istəyirdim. Çox xoş oldu ki, tanış oldum və artıq bir neçə dəfə də görüşmüşük. Police Clearance Certificate, yəni PCC və yaxud da ki, məhkumluq haqqında arayışı sənədlərimin arasında göstərmişdim. Amma tələbə vizası üçün bu lazımdır yoxsa yox. Və onu da demək istəyirəm ki, bu məsələ sırf tələbə vizası üçün yox, ümumi kim ki, hansı proqrama müraciət edir, onlar üçün də faydalıdır. Çünki tək tələbələr üçün danışmayacağım bunu, tələbə vizası üçün yox. Tələbə vizasından başlayıram. Mən özüm tələbə vizası ilə müraciət elədiyim üçün məndə orada göstərmirdi. Hansısa sectiona baxsaz orada adı çəkilmir o. Police Clearance Certificate-in adı çəkilmir. Amma Kanada belə bir trik işlədir sizdə orada. Sənədlərin siyahısında orada göstərmir. Saytın özündə göstərir ki, hansı ölkələr PCC sənədini təqdim eləməlidir. Azərbaycanda onun içində var. Demək olar ki, çox ölkələr onun içində var. Amma ki, nəyə görə siz siyahı kimdə çıxardıblar bunu. Bunu keçək və siz application yaradandan sonra orada bir-bir görürsünüz ki, hansı sənədləri sizdən istəyirlər. Family information və yaxud da ki, digər IMM sənədlərini. Amma Police Clearance Certificate onun içində yoxdur. Və siz bunu hara yükləməlisiniz, o sizdə biraz sual yarada bilər. Orada var ki, personal information, supportive documents, bir də optional, yəni other documents. Orada sən onu yükləmək məcburiyyətin yoxdur. Məcburiyyətim yoxdur. Niyə görə onu ora qeyd eləyiblər? O da maraqlı məsələdir. Çünki birbaşa da olmasa, müəyyən bir yollarla, indirect yolla sizə onu deyir ki, bunu yükləyin, biz sizin təmiz olduğunuzu görək. Ona görə də siz bunu supportive document hissəsində görməyəcəyiniz üçün aşağıda other optional documents hissəsi var. Ora yükləməlisiniz. Və əgər sizdə o supportive document siyahısından sonra başqa hansı ki sizin şansınızı artıracağını düşündüyünüz sertifikatlar və yaxud da ki sənədlər varsa, onu da ora yükləyə bilərsiniz. Bu məhkumluq haqqında arayışın alınma forması necə olmalıdır və hansı müddətlərdə sizdən istəyirlər? Tələbəsizsə 18 yaşdan yuxarı olan hər bir kəsdən bu sənəd istənilir. Və indirect yolla. Sizə orada heç bir qeydiyyatda da göstərmirlər ki, bu sənədi mütləq yükləməlisiniz. Amma ki, ümumi olaraq 18 yaşdan yuxarı hər bir kəs bunu yükləyə bilər. Sizin şansınızı artırır, təbii ki, təmiz insan olduğunuzu göstərməyin bir sənədidir. O da sizə gələcəkdə böyük bir köməkliyi göstərə bilər. Çünki göstərmirsinizsə onu, biraz suspicious məqamlar ola bilər oradakı fikirləşərlər, niyə görəsə bunu yükləmir. Amma göstərmədən qəbul olan tələbələr var, təbii ki, var. Tanıdığım adamlar içində də tələbə vizasına müraciət edərkən məhkumluq haqqında arayışı təqdim eləmədən qəbul alanlar var. Bu biraz qəribə məsələdir, amma ki, mən həmişə məsləhət görürəm ki, immigration office-in beynində sual yaratmamaq üçün bu kimi şeyləri artıqlaması ilə yükləyin. Bir var ki, sənəd heç istənilməyə, bir də var ki, optional ola. Deməli, optionalın faizi hər hansı bir məsələdə öz sözünü deyir. Onun üçün də yükləməyiniz mütləqdir. Son 10 il ərzində həmin ölkədə, Azərbaycandan fərqli bir ölkədirsə, 6 aydan çox qalmışsınızsa, o ölkədən də siz PCC sənədini təqdim eləməlisiniz. Mən Maltada 6 aydan çox qalmamışdım deyə 4 ay yarım idi.
Ona görə onu göstərmədim. Mən sadəcə Litvadan göstərdim PCC-ni, Azərbaycandan göstərmədim. Bu da maraqlı bir məsələdir ki, Azərbaycandan göstərmədiyim halda Azərbaycanda mən neçə il, 22 il ümumilikdə qalmışam, amma ki 18 yaşdan sonra 4-5 il belə deyək, yaşamışam Azərbaycanda. Onu göstərməmişdim. Gördüyünüz kimi də yəni qəbul ola bilmişəm, amma Litvadan sənədi göstərdim, oradan aldım, heç bir problemi də yox idi. Və bu sənədin alınmağı təbii ki, asan xidmət və yaxud da ki, daxili işlər nazirliyindən mən bilən bunu verirlər. O, indi ölkənin sistemindən mənim xəbərim yoxdur deyə siz özünüz asan xidmətdən mən bilirəm ki, ala bilərsiniz. Və başqa bir məqam, əgər sizin hər hansı bir historiyinizdə, yəni tarixçəvizdə məhkumluq haqqında bir məsələ olubsa, məhkumluq olubsa, hər hansı bir qayda pozuntusu, violation olubsa, bu fərqi yoxdur, traffic signal violation və yaxud da ki, hər hansı bir sizin tarixçəvizə düşübsə bu, onu da case kimi göstərməlisiniz. Göstərmirsinizsə problemdir. Nəinki bu case-i göstərib şansınızın azaldığını düşünməkdənsə. Məsləhət görürəm ki, varsa belə bir məsələ, onu mütləq göstərin. Çünki onsuz da immigration office sizin historiyinizə baxanda tək göstərdiyiniz sənədlərlə yox, onların da sistemi var ki, ümumi olaraq yoxlanışdan keçirdirlər və siz sənədi təqdim eləmirsinizsə, onlar sizin tarixçəvizə tapırlarsa, bu sizin üçün problem ola bilər. Məsləhətdir ki, bunu 100% göstərin. Ümumi olaraq onu demək istəyirəm ki, optional olsa da tələbələr üçün 100% bunu göstərin əvvəlcədən və yükləməyə yeri tapmırsınızsa, optional sənədlərin içində yükləməyə istəmirsinizsə, onu ümumi sənədlərdə, onsuz da bilirik ki, optional sənədlərdə ümumi PDF, bir dənə PDF-in içində 7-8 sənədi yükləyə bilərsən, hamısını PDF birləşdirmək, merge PDF hər hansı bir saytdan da istifadə edə bilərsiniz. 7-8 PDF faylını bir dənə PDF kimi eləyib yükləyə bilərsiniz ora. Müəyyən həcm var ki, onu keçməmək ilə. 4 MB yoxsa nə qədərsə onu keçməmək şərti ilə dəqiq bilməm yadımdan çıxıb onu baxa bilərsiniz. Və PR ilə və yaxud da ki, hər hansı bir Open Work Permit ilə və yaxud da ki, təhsil vizası ilə gələn yoldaşının visitor viza ilə bir yerdə gəldiyi halda bunu 100% ki, siz göstərin. Bugünlük videomuz bu qədər. Yenə də deyirəm, videonu bəyənməyi, bildirişləri açıq qoymağı və kanala abunə olmağı unutmayın. Eləcə də nə sualınız varsa rəydə mütləq ki, bildirin. Növbəti videolarda görüşənə dək. Hələlik, Emin Vəlixanov, Kanadanın Manitoba ştatından.